x-y-nin təpini tapın. Çox sadə bir sualdır. x-y * x+y = 12. Çünki 2 müsbət ədəd. Bax, bunun hər ikisi böyüdür və bərabərdir 0-a. Bunların hər ikisi böyü = 0-dırsa, bucə necə 0 ola bilər? Yalnız hər ikisi bərabərdir 0 olarsa. Və burdan da belə çıxır ki, x-y də bərabər 2 olmasın. Nəzərə alsaq, olacaq x+y = 6, x-y = 2 olacaq 4+2 4-2. XY hasını istəmir 2 vrad 4 bərabərdir 8 olacaq. 6 olacaq E variantı. Növbəti sual 7 nömrəli sual. Şəkildə verilmiş 3c ABC-də BH perpendikulyar AC, BD bərabərdir 3. AC = 10 olarsa, rəngli üçbucağın sahəsini tapın. Yadda saxlayın, üçbucağın həmişə təpəsindən bir dənə hündürlük çəkilib və hündürlük üzərindəki götürülmüş bir nöqtə ilə təpələr birləşdiriləndə alınan bu bir rəngli üçbucağın sahəsi həmişə bərabər olacaq. S = 1/2 * 3 * AC şəklində olacaq. Yəni bu ixtiyari üçbucaq olsun, ixtiyari ucac, hündürlük çəkilsin və bunun üzərində də bizə nöqtə qeyd eləyək. Bunlar nə qədər olacaq? Təbii ki, bura götürürəm A, B, C, D, E olsun bura. Yəni S rəngli bərabər olacaq 1/2 AD vurulsun BC şəklində. Yəni bu qaydaları yadda saxlaya bilərsiz. AC də nəyə bərabərdir? Təbii ki 14-ə. 7 və bərabər olacaq 21-ə. 7 nömrəli sual cavab oldu, A variantı. 8 nömrəli sual. Şəkildə verilmiş f(x) funksiyasının tənliyini hayin edin. Baxırıq bura müəllimlər. Deməli, x 1-dən kiçikdir, bax bu, bura 1 daxil deyil. X 1-dən, daha doğrusu, -1-dən kiçik olanlar var. Baxın, x birinci funksiya nədir? Mənfi sonsluqdan -1-ə qədər olan hissədir. Bu deyil. Digərləri ola bilər. İkinci hissə nədir bəs? -1-dən 2-yə qədər. Amma 2 daxildir. Mənfi 1-dən 2-yə qədər, amma 2 daxildir. Yəni D variantı da çıxdı. Qaldı artıq, belə deyək, ACE. Digər nədir? Bəs 2-dən müsbət sonsuzluğa qədər. Digər də nədir? Bəs 2-dən müsbət sonsuzluğa qədər, amma 2 bura da daxil deyil. Bax, bu deyil. Cavabımız nə qalacaq indi? Deməli, A ilə C-dən ikisinin arasında qalırıq. Gəl indi axırıncı funksiyanı axtaraq. Görək bu nədir? Axırıncı funksiya tam normaldır. Digərini tapmalıyıq. Deməli, birinci funksiya nədir? Deməli, -1-dən 2-yə qədər sonra x²-nin -1. x/2 y = 3 funksiyasıdır. Bu da təbiidir. Deməli, Baxaq indi buna. Deməli x+2 funksiyası x-dən -1-ə qədər. O kubdur yoxsa kvadratdır? Birax kub kimi görsənir bu. Deyəsən burada E variantı. Bax bu kub kimi görsənir. Bu kub olmalıdır deyəsən. Deməli, bu kub olduğuna görə cavab olacaqla qalacaq A variantı. Çünki bu hissə nədir? Paraboladır. Parabola Azizləmə. Bu hissə nədir? Paraboladır təbii ki. Ona görə də cavab olacaq 8-də A variantı. Növbəti sual 9 nömrəli sual. Arc cosus cosinusun ifadəsini sadələşdirin. Deməli, bunu tapırıq. Öncə onu çeviririk radyana. 57.3-ə vurmaqla. Nəticə eləcək 573 dərəcə. 1 radian 57 dərəcə deyil, təqribən 57,5 dərəcə. Yəni bunu düzgün hesablamaq lazımdır. Olacaq 573 dərəcə. Biz məqsədimiz nədir, müəllimlər? Arkkosinusun qiymətlər çoxluğu 0 pi parçasında. Biz bucağı həm bu aralığa təyin gətirməliyik. Deməli 573-dən 10 bu da axı. Çıxarıq bir dənə 360 çıxarıq ki, görək yerdən neçə dərəcə qalacaq ki, biz bu öncə bu rübü təyin etməliyik öncə rübü təyin etməliyik 573-dən çıxsaq 360 dərəcəni qalacaq 213 dərəcə 213-üncü rübdü müəllimlər 3-üncü rüb 213 3-üncü rübə düşdüyünə görə deməli burada kosinusun qiyməti mənfidir yadda saxlayın əgər rübdə kosinus mənfidirsə korbucaq axtarırıq müsbətdirsə itibucaq axtarır deməli biz necə cavab təqdim edəcəyik korbucaq axtaracağıq Yəni 213-dən də elə bir bucaq çıxmalıyıq ki, kör bucaq qalsın. Məsəl üçün bundan 180 dərəcə çıxsam, qalacaq 33 dərəcə. Düz deyil. Deməli neçə dərəcə çıxa bilərəm bundan? Deməli 360 dərəcə çıxsam, bəs nəcə qalacaq? Təkrar 360 dərəcə çıxsam, 213-dən çıxsam 360 dərəcə qalacaq 147 dərəcə. Özə mənfi 147 dərəcə. Və biz də bilirik ki, arcos qiyməti mənfi ola bilməz. Ona görə də nə edirik? Ona görə də müəllimlər, baxırıq biz burada nəyə? Qarşına dönən mənfi atacaq. Yəni biz 10 radyandan bir dəfə 2π çıxdıq. Sonra yenə bir dəfə də 2π çıxdıq. Amma biz bunun əksini tapmalıyıq ki, bizim cavabımız müsbət olsun. Ona görə də cavabımız nəçə olacaq? 4π - 10-a bərabər olacaq. 4π - 10. 9-cu cavab oldu deməli. A variantı. Növbəti sual. 10 nömrəli sual. Deməli, π/2 - arkotangens 2x - 1 < arctangens 1. Arctangens 1 nə zaman alır? π/4-də. Gətirib burada bax hesablayırıq. π/2 - π/4 bu da kiçikdir olacaq. Nəticə arkotangens 2x - 1-dən Yəni arkotangens 2x - 1 böyük olacaq pi bölək 4-dən. Yəni 2x - 1 arkotangens azalan funksiya olduğuna görə kiçikdir olacaq kotangens pi bölək 4-dən. Yəni 1-dən. X də kiçikdir necə olacaq? 1 təbii ki. Cavabımız olacaq necə? mənfi sonsuzluq